Qeyd edək ki, Ramazan ayı mart ayının 11-də başlayıb. Aprelin 10-u və 11-də Ramazan bayramı qeyd olunacaq. Bayram namazı aprelin 10-unda qılınacaq. Bayram namazında iştirak etmək istəyənlər səhər saat 8 radələrində məsciddə olur. Bu sözləri Qafqaz Müsəlmanları İdarəsinin sədr muavini Fuad Nurullayev deyib. Onun sözlərinə görə, bəziləri soruşurlar ki, bayram namazı nə vaxt qılınacaq? Bununla bağlı hələ heç nə elan olunmuyub. Lakin adət üzrə, hər il eyni vaxtlarda olur. Namazın hansı vaxtlarda qılınacağı məscidlərin ixtiyarındadır. Bayram namazı bəzi məscidlərdə saat 8:00-da, 9:00-da, 9:30-da qılına bilər. Hələ ki, fərq yoxdur. Qafqaz Müsəlmanları İdarəsi əmr yox, tövsiyə verir. Fuad Nurullayev qeyd edib ki, məscidin imamları öz cəmadına uyğun olaraq vaxtı təyin edə bilər. Yarım saat tez və ya gec fərqi yoxdur. Ciddi axtarışa da ehtiyac yoxdur. Hələ ki, bizdə bununla bağlı məscidlərə qeyri-adi yeni tapışırıqlar verilməyib.